Müəllimlərimizdən gəlmiş suallardan daha biri isə isimlərin yəlik halı ilə bağlıdır və xüsusilə də həmin ismin yanında onu təyin edən bir təyin budaq cümləsi olduğu təqdirdə biz yəlik halı necə istifadə etməliyik? Əziz müəllimlər, qarşınızda gördüyünüz test tapşırığı sertifikasiya imtahanından öncə Azərbaycan Respublikası Təhsil İnstitutu tərəfindən paylaşılan model suallardan götürülmüş test tapşırığıdır. Siz bu sualı mürəkkəb cümlələr testlərinin içərisində görə bilərsiniz. Gəlin bu sual üzərindən izah edim sizə. Burada təyin budaq cümləsinin doğru işləndiyi variantı istəyir. Xüsusilə də burada siz yəlik halda görürsünüz. Bəs necə etməliyik? Baxırsınız birinci, bax burada dali görürsünüz, bu bir xüsusi isimdir. Yəni, baxan kimi bunu bilməyəcəksiniz ki, görəsən bu insandır, yoxsa cansızdır. Yəni, xüsusi isimləri tanımaya bilərsiniz, amma oxuduqca aydın olacaq ki, qalereyada göstərdilər bu dali nədirsə onu və özünün su təyin budaq cümləsi deyir ki, hansı ki onun bərk, deməli sərt və bərk obyekti var idi. Yəni, üstü hamar, bərk olan bu artıq insan ola bilməz, düzdürmü? Ona görə də biz burada bu olan variantı çıxmalıyıq. Həm də axı qalereyada insan göstərmirlər ki, düzdürmü? Yəni, burada who had solid deyirsə, deməli bu dali insandır. İnsandırsa, niyə onu qalereyada göstərsinlər? Yaxud da ki, niyə bərk obyekt olsun ki, üzərində əriyən? Deməli, bax, iki, baxırsınız ki, təyin budaq cümləsi burada yanlışdır. Bax, bu iki olan variantları mən buradan siləcəm. Sildim. İndi gəlin, baxaq birə. The gallery showed a dolly which had solid and hard objects appearing. Yəni, bu düzdür. Çünki burada qalereyada göstərilən bir obyektdir və cansızlardakı which ilə işlənirmi? İşlənir. Bir düzdür. İndi gəlin, yəlik halla bağlı məqamlara baxaq. I was at Albert's house which had an unusual roof deyir. Yəni, siz yəlik haldan bilirsiniz də. Albert'in evi deyə bilirsinizmi, müəllimlər? Baxırsınız, Albert'in evi olur mu? Olur. Niyə olmasın ki? Albert də insan da apostrofesi ilə düzəlib yəlik halı düzdür. Və yanında təyin budaq cümləsi olanda çaşmağa ehtiyac yoxdur. Siz baxırsınız ki, hansı ki qeyri-adi bir damı var. Yəni siz təyin budaq cümləsini baxmalısınız ki, önündəki ismə aid olmalıdır. Yəni evin damı ola bilir də, düzdürmü? Yəni heç bir problem yoxdur. Əgər o təyin budaq cümləsi təyin etdiyi ismin yanında verilibdirsə, burada problem yoxdur. Deməli, 3 də düzdür. Bəs yaxşı, indi bir də 4-ə baxın. I was at the house of Albert, which has had an unusual roof. Artıq bu yəlik halı of-la verməyimiz səhvdir. Niyə səhvdir sizcə? Çünki bax, burada baxın, deyirəm ki, hansı ki qeyri-adi damı var, amma Albert'in yanında işlənibdir. Axı, təyin budaq cümləsi də Albert insandır, bu hu-la işlənər. Sonradakı dam evin damıdır. Deməli, biz buradan görürük ki, təyin budaq cümləsi house-a aiddir, amma təyin etdiyi ismin yanında deyil. O baxımdan da bax, bu yəlik hal forması səhvdir. Yəni, isimlə yəlik halı ayırmırıq biz ingilis dili qrammatikasında. İsim və yəlik hal ayrılmır. Siz baxmalısınız ki, bu səhvdir. Ona görə bunu çıxırsınız. Bəs yaxşı, növbəti testə baxırsınız. I'm waiting my father who is coming back from America. Bax, indi burada virgül və virgülsüz. 10-cu sinif ingilis dərsliyi essential, non-essential adjective clause mövzusu var. Yəni, atamı gözləyirəm Amerikadan gələn. İndi virgül sizcə olmalıdır, olmamalıdır. Müəllimlər, virgül varsa o deməkdir ki, əlavə informasiya verirsiniz, cümlədən atıla bilər. Virgül yoxdursa o deməkdir ki, essential-dır, defining-dir, yəni bunu cümlədən ata bilmirsiniz. İndi virgül olmalıdır, olmamalıdır. Həmişə baş cümləni oxuyun, mən atamı gözləyirəm deyin. Sizcə mən sizə desəm ki, mən atamı gözləyirəm, kimsə mənə deyəcək ki, hansı, axı ona hansı sualı verilməz, hamı bilir ki, bu insanın bir dənə atası olar, o da onu gözləyir. Əgər sən hansı sualını vermirsənsə, müəllimlər, hansı sualını deməli vermirsinizsə, deməli ki, ehtiyac yoxdur da bu əlavə məlumat verir. Əlavə məlumat verəndə də virgül ayrılmalıdır. Yəni 6 düzdür, 5 isə səhvdir. Təyin budaq cümlələrində biz mütləq görürsünüz ki, hansı sualı veririk ora. Deməli bu artıq hansı sualı verirsənsə çox önəmlidir bu cümlə üçün. Önəmlidirsə virgül qoyulmur. Amma mənim üçün bu qədər də önəmli deyil ki, o deyir ki, atamı gözləyirəm. Mən onsuz da hansı deməyəcəm bu suala. Hansı deməyəcəksənsə o zaman əlavə informasiya verildiyi üçün virgüldən istifadə edirik. 1, 3, 6, C variantı doğrudur. Daha bir test tapşırığına baxaq, yəlik halla bağlı. Yenə baxın, təyin budaq cümləsi və yəlik hal görürsünüz. Baxacaqsınız ki, burada. Baxacaqsınız ki, in which sentence possessive case? Bax, yəlik hal düzgün işlənib deyir. The baby's toys who are playing with are on the floor. Bax, bizə bu cümləyə baxanda deyir ki, sanki cümlə bizə deyir ki, körpənin oyuncaqları döşəmənin üstündədir. Yəni, mən belə də normalda, təklikdə deyə bilərəm, körpənin oyuncaqları düzdür mü? The baby's toy düzdür. Amma təyin budaq cümləsi varsa, bir də təyin budaq cümləsinə baxırıq ki,
oynuyor. Who are playing hansı ki oynuyor? Sizce bu oynayan oyuncaklardı yoksa baby'di mi? Tabii ki baby'di. Təyin budaq cümləsi təyin etdiyi sözün yanında gəlmədi. Təyin budaq cümləsi təyin etdiyi sözün yanında işlənməyibdi. Araya isim girə bilməz. Bax bu yəlik halda bizə nə deyir? Yəlik hal deyir ki, isimlə təyini ayırma. Ayırıb araya söz işlətmə deyir. İsimlə təyin bir yerdə qalmalıydı. Ona görə də bir olan variantları atırıq gedir. İkiyə baxırsınız. Some friends of Jones were injured. Onsuz da to be injured ifadəsi passivdir. İnsan öz-özünü zədələmir ki. Nədənsə yanğından mı, zəlzələdən mi, nədənsə zədələnir, qəzadan mı? İndi oflu formadadır. Bu double possessive case verə bilərik də. John'un dostları deməmişik. Friends of Jones demişik. John'un dostları, bəli, of və apostrofesi ola bilər. Təyin budaq cümləsi də yoxdur burada. Sadəcə deyirəm John'un dostları zədələniblər qəzada. Yəni burada heç bir səhv yoxdur. İki düzdür. Üçüncüsü tables leg olmur. Ətrafımızda gördüyümüz əşyaların, obyektlərin yerikalını apostrofesinə vermirik. Onları off-dan verirsiniz bir dəfəlik. Yəni tables leg yoxdur. Üçü də silirsiniz. That blue umbrella is. Baxın, deyir ki, ya mənimdir, ya da müdürümün. In. Hanı in? Yoxdur. Boss sözünün s özündə var. Yəni s özündə varsa sən onun yəliyin verməliydin, s-ini verməliydin. Ya mənim, ya da müdürün. Bax o yəliklik şəkilçisi yoxdur ki, apostrof s verməlidir. Boss sözü onsuz da double s ilə bitir. Sən yazmamısan ki bura isə. Və 5-ə baxırsınız. Bax normalda şahzadənin nitqi deyə bilərdiniz müəllimlər, amma Wales'in şahzadəsinin nitqi var. Ona görə də biz ifadəni bölməmişik. Baxın ifadə bütöv formadadır. Wales'in şahzadəsi, sonra apostrofes, nitqi, təsirləndirdi, hər kəsi. Görürsünüz, burada heç bir səhv yoxdur. Yəni, Wales'in şahzadəsinin nitqi elə bir qoşa bir yəlik hal var burada. 2 və 5 A variantımız doğrudur. Əziz müəllimlər, növbəti bir test tapşırığımız MİQ 2023 müəllimlərin işə qəbulu imtahanında istifadə edilmiş test tapşırığının eynisidir. Yəni həmin test tapşırığıdır. Gəlin bir də yəlik hala bu test üzərindən baxaq. Sertifikasiya imtahanına gedən müəllimlər sual görən kimi düşünməsinlər ki, mənə mütləq yəlik hal qəliz formada düşəcək. Yox, sadəcə olaraq bununla bağlı sual gəldiyi üçün mövzunu izah edirik. Ola bilər müəllimlərin işə qəbulunda da qarşınıza çıxa bilər, sertifikasiyada çıxa da bilər, çıxmaya da bilər. Amma yenə baxaq bir dənə izaha. Yəlik halından bağlı düzgün variantı seçirik. Baxın, MİQ 2023 bizə yəlik halı nə formada təqdim etdi? Dickensiz'in 8-ci romanı deyir. S ile biten adların yəlik forması apostrof da olar, apostrof S de olar. Yəni onsuz da bunu bilirdiniz. Təzə bir şey deyil, bir düzdür. İkinciyə baxırsınız. Oğlumun bir neçə dostları deyir. Yəni mən my son's friends de deyə bilərdim. Sadəcə some friends of my son's da deyə bilərəm. Ya deyirəm my friend, a friend of mine. My son's friends ya da some friends of my son's. Double possessive case deyirik. Of da var, son's da var. Ama heç bir problem yoxdur ki, oğlumun bir neçə dostu imtahandan uğurla keçdi. 1-2 düzdü. A variantı doğrudur. Baxın, MİQ 2023 yəlik halda bu cür verib. İndi bəs yaxşı. Üçüncü sizcə niyə səhvdir? İndi yuxarıda izah etdiyim qaydadan dolayı səhvdir. Baxın, müəllimlər, normalda cümlə burada bitsəydi, əlbəttə ki, siz deyərdiniz ki, kişinin adı niyə də səhv olsun? Amma demək istədiyim odur ki, yanında təyin budaq cümləsi olanda baxırıq ki, hansı ki borca pul veribdir. Və o dəqiqə önündəki ismə baxıram ki, borca pul verən sizcə ad ola bilərmi? Ad ola bilərmi? Yox. Və sizcə borca pul verən kimdir? Bax, bu kişidir. Bəs ingiliscə nə deyir? Deyir ki, yəliyə düşən isimlə təyin budaq cümləsini ayırma bir-birindən. Araya isim salma. Onu o zaman biz of-la veririk. O zaman belə veririk ki, What is the name of the man who lent us the money? Və of-la verəndə artıq təyin budaq cümləsi gəlir ismin yanında olur. Ona görə də bu forma səhvdir. Amma of-la versəydim, what is the name of the man who lent us the money desəydim, mənim yanında olacaqdı təyin. Amma indi təyin budaq cümləsi hansı ki borca pul verib adın ya. Axı ad durub borca pul verən deyil. Ölsə də verməz. Üçüncü səhvdir. Dördüncüsü, let's have dinner at 8. Baxın, Z artikli varsa abituriyent hazırlığından bilirsiniz. Xüsusi ismin S-i bitişməli idi. Ona görə səhvdir. Bəs beşinci Azərbaycan dili qrammatikasından bizim öyrəşib səhv etdiyimiz bir qaydadır. Sifətlər substantivləşəndə sadəcə Z artikli alırlar. Z old deyirik. Z young deyirik. Qocalar, cavanlar bu formada. Heç vaxt bunu S nə cəm formada S artırılmaz, nə yəlik formada apostrof S artırılmaz. Bunlar qismən substantivləşir.
Substantivləşmədə ancaq və ancaq z old qocalar olur. Yəlik halı isə ofla düzəlir. Nə buna cəm artırıla bilməz, ya apostrof s artırıla bilməz. Bu ismin bütün xüsusiyyətlərini daşımır. Sadəcə z artikli ilə işlənir. Yəni yəliyə düşəndə ofla düşməli idi. Substantivləşmiş sifətlər yəliyə düşəndə ofla verirsiniz, apostrof s-lə vermirsiniz. Bu da olur A variantı. Bu qədər.